Salih Bey, dünən biz bir efirimiz oldu, dostumuz Şahin Nəzəfovla məsələ müzakirə etdi və orada bir sual qoymuşduq ki, Azərbaycanın aqrar sektor niyə inkişaf edə bilmir? 3 cavab var idi. Məmurların, korrupsiyaya uğramış məmurların tamahına görə pul yoxdur, maliyyə dəstəyi yoxdur və üçüncü bir sual vardı. Yəni, o birilərə demək olar ki, cavab yox idi. 98% verilişimizi izləyən və sorğuda iştirak edən adamlar deyirdi ki, məmur və korrupsiya. Bu məmurun tamahı, acgözlüyü ölkədə bütün sahələrdə olduğu kimi aqrar sektora da inkişam vermir. Məsələn, dünən də dedim, bir də deyirəm. Sabirabad rayonunda 100 min hektar Ramiz Mehdiyevin kürəkəninin torpaq sahəsi var. Bu torpaq sahəsi alındı. Mənə çox mötəbər bir yerdən dedilər. Torpaq sahəsi geri alındı. Kimə verildi, necə verildi, bəllidir. Bu üzə çıxan faktdır. Bugün vəzifədə olan bütün qoyun sürüləri, demək olar ki, məsələn, Beyləqan rayonunda, Haram düzündə, Ağzəbədi rayonunda baxsan, ən böyük sürülərin altından mütləq bir məmur çıxır. Belə deyək, biraz epizod. Yəni, burada da bir insarçılıq var. Azad imkanlar yoxdur. Texnika əldə etməkdən tutmuş, su mənbələrindən istifadə edir. Hətta cənab prezident də dedi ki, bilirəm ki, su hansı flankəsin daha çox verilir, digər adamlar suzluqdan, əkindən, biçindən məşğul olan bilər.